Word 2007 proqramına həsr olunmuş növbəti video dərslikdə sizi salamlayıram. Bugünkü dərsimizin mövzusu formatın sürətinin çıxardılması olacaq. Hər şeydən əvvəl onu qeyd edim ki, formatın sürətinin çıxarılması mövzusu ilə artıq biz Word 2003 proqramından tanışıq və orada qeyd etmişik ki, formatın sürətinin çıxarılması üçün hökmən standart alətlər panelində olan format babrazcu və yaxud Copy-Winning format deyilən düymə sıxılmalıdır. Word 2007 proqramında da bu cür imkanlar mövcuddur və formatın sürətinin çıxarılması mövzusunu da istənilən bir sətrə, şriftə və abzasda tətbiq edə bilərik. Hər şeydən əvvəl bu işin elmi və praktik əhəmiyyətindən danışaq. Məlumdur ki, biz tez-tez şrift və abzaslar üçün müəyyən edilmiş formatlaşdırılma parametrlərini təkrar etmək oluruq. Hər dəfə mətni qeyd etmək və bu əməliyyat ardıcıllıqlarını istənilən mətnə tətbiq etmək bir qədər çətinləşir. Odur ki, istənilən bir abzasda tətbiq olmuş formatı birdəfəli surətini çıxartmaqla bizə lazım olan digər abzaslara və həmçinin sətrə və şriftə tətbiq edə bilərik. Gəlin bunu əyani sınaqdan keçirək. İlk növbədə biz hər hansı bir başlığı gəlin formatlaşdıraq. Bunun üçün sadə formatlaşdırma əməliyyatlarından yerinə yetirəcəyik. İstər açılmış kontekst menyu vasitəsilə, istər qlavna lentinə müraciət vasitəsilə biz formatlaşdırma əməliyyatlarını apara bilərik. Məsələn, şriftinin ölçüsünü dəyişmək. Daha sonra qlavna lentinə müraciət edib həmin mövcud mətni qalınlaşdırmaq, sonra eyni ilə həmin lentə müraciət edib mətni mərkəzə doğru çəkmək, daha sonra lazım gəldikdə qlavna lenti üzərinə bərkidilmiş rəng düyməsindən, yəni şriftin rəngini dəyişdirmək düyməsindən istifadə etməklə mövcud mətnimizi və eləcə də sətrimizi daha baxımlı edə bilərik. İndi təsəvvür edin, tətbiq edilmiş bu sətrə mövcud olan əməliyyatların hamısının surətini çıxartmaqla biz istəndiyimiz başlığa bunu tətbiq edə bilərik. Bunu yerinə yetirmək üçün ilk növbədə həmin mətn qeyd olunmalıdır. Qeyd olunma üsullarından biri vasitəsilə biz mövcud mətnimizi seçirik. Bundan sonraki mərhələdə biz Glavni lentini müraciət edək və Glavni lentində Buffer Obmena deyilən xüsusi bir bölmə vardır ki, həmin bölmədə format babrazcu deyilən düymə yerləşdirilib. Əlbəttə, düymənin alternativ təyinatı Ctrl+Shift+C hərfini vurmaqla bu əmrə müraciəti bir daha təkrarlayır. İlk növbədə format babrazcu düyməsi üzərində sol düymə bir dəfə sıxılır və mövcud sətrin formatı götürülür. Sonra tətbiq etmək istədiyimiz hər hansı bir sətir və xüsusən başlıq seçilməlidir. Bizim nümunədə bu mətnin seçilməsi deyilən bir sətir olacaq və həmin sətir üzərində sol düyməni bir dəfə sıxıb onun üzərində çəkməklə mövcud formatlaşdırma elementlərinin hamısını bu sətrə tətbiq etmək mümkündür. Onu da qeyd edim ki, formatlaşdırmanın, yəni formatın sürətinin çıxarılması əməliyyatı yalnız bir dəfə icra oluna bilər. Yəni konkret hər hansı bir sözün formatını çıxartdıqdan sonra konkret hər hansı bir mətnə tətbiq etdikdən sonra həmin əməliyyat bir daha təkrar etmək mümkündür. Bunun üçün əməliyyatı təkrarlamaq üçün biz yenidən Glavni lentinə müraciət etməli, format babrazcu düyməsini sıxmalıyıq və bundan sonra mövcud mətindən surəti çıxarılmış formatı digər başlığa, məsəl üçün mətin seçilmə qaydaları deyilən başlığa tətbiq edə bilərik. Gördüyümüz kimi, çox sadə bir üsulla biz şrift və abzaslar üçün təyin olunmuş formatın surətini çıxartdıq və onu lazımı olan mövqeyə yerləşdirdik. Hesab edirəm ki, bu dərsim də siz üçün faydalı olacaq, xüsusən mətin yığanlar üçün, mətin üzərində formatlaşdırma əməliyyatlarını aparan şəxslər üçün və həmçinin şagirdlər üçün bu mövzunun praktik əhəmiyyəti böyükdür. Növbəti dərslərdə görüşənədək, sağ olun.